Rəşad bəy, bildiyiniz kimi Türkiyə ordusu Azərbaycanda hərbi təlimlərdədir. İstər sosial şəbəkələrdə, istər cəmiyyətdə belə bir fikir var ki, elə Türkiyə ordusu Azərbaycanda da qalmalıdır, bir hərbi baza yaratmalıdır. Yaratmalıdır mı Türkiyə Azərbaycanda hərbi bazasını? Hoş gördük Fərid bəy, mən həm sizi, həm tamaşaçılarımızı salamlayıram. Türk hərbi qüvvələri bildiyiniz kimi Azərbaycandadır. Azərbaycan ordusu ilə Türkiyə ordusu birgə təlim keçirlər. Bu planlaşdırılmış bir təlimdir və eyni zamanda bu həm də Azərbaycanı Türkiyənin istəməyən düşmənlərə bir gözdağıdır. Və hesab edirəm ki, bu təlimlər də davam etməlidir və ümumiyyətlə Türkiyə-Azərbaycan münasibətləri daha da dərinləşməlidir. Belə bir məsələ, deməli, müzakirələr gedir ki, Türk ordusu Azərbaycanda hərbi baza yaratsın mı, qalsın mı? Biz perspektivə baxmalıyıq və perspektiv üçün də yeni dünya düzəni üçün Türkiyənin güclü olması vacib şərtdir və Türkiyənin həm də Azərbaycanda olması güclü bir ordusu ilə bərabər, Türk dəstəyi ilə bərabər Azərbaycana çox vacib, lazım olan bir amillərdən biridir. Bildiyiniz kimi, ötən əsrin əvvəlində Osmanlı İmperiyası dağıldı. Osmanlı İmperiyası dağılandan sonra Birinci Dünya Müharibəsinin nəticələrinə görə. Fakt ki, Türkiyəyə çox ağır şərtlər qoydular. Osmanlıya çox ağır şərtlər qoydular. Bir sıra müqavilələr imzalandı. Bir sıra müqavilələr imzalandı. Mondros müqaviləsi imzalandı. Ondan sonra Sevr müqaviləsi imzalandı. Ağır bir şərtlər var idi. Ondan əvvəl Brest-Litovski müqaviləsi imzalanmışdı ki, yeganə müqavilə idi ki, onda Osmanlıya müəyyən qədər deməli, torpaqlar qazandırdı. Digər müqavilələrin hamısı bu Türkiyənin əleyhinə olan bir şey oldu. Əslində baxanda Türk dünyasının əleyhinə olan bir şey oldu. O ötən əsrin əvvəlində Azərbaycan Cumhuriyyət quranda da yenə Türk ordusunun hesabına burada Cumhuriyyət quruldu. Dəstəyə Türk ordusu verdi. Qafqaz İslam ordusu adı altında gəldi və o vaxtı bildiyiniz kimi Türkiyənin hərbiyyə naziri Ənvər Paşa idi, Nuru Paşa idi Azərbaycanda və o müddət ərzində Birinci Dünya Müharibəsinin gedişində faktiki Türk qoşunları harada idi? Mahaçqalada idi, Dərbənddə idi, Təbrizi tutmuşdular, Azərbaycanda idi və Birinci Dünya Müharibəsində məğlubiyyətdən sonra Türkiyə geri çəkilməli oldu. Çünki müqavilələr oldu, müqavilələrin şərtinə görə deməli Qafqazdan Türk ordusu geri çəkildi. O vaxtı Ənvər Paşanın belə bir Türkiyə hərbi naziri Ənvər Paşanın belə bir fikri olubdu, bir sözü olub deyib ki, təəssüflər olsun ki, Birinci Cahan Savaşını biz uduzduq. Əgər biz bu savaşda qalib gəlsəydik, indi böyük turan qurulmuşdu. Çar Rusiyası ümumiyyətlə olmamışdı, viran olduq, belə bir şey deyir. Sonra da Əmin Ənvər Paşa Türkistanda deməli böyük turan uğrunda davada 1922-ci ildə at belində dünyasını dəyişib. Yəni biz hədəflərimizi düz seçməliyik. Türk dünyasının Azərbaycanın özündə Türkiyəndə bir hədəf olmalı. Xırda hədəflər uğrunda mübarizə aparmalı deyilik biz. Ona görə hesab edirəm ki, Azərbaycanda olanlar da Türkiyənin hansı dərəcədə Azərbaycan üçün önəmli olduğunu bilməlidirlər. Eyni zamanda onu da götürək, Türkiyənin özünün də milli maraqlarına uyğundur. Türkiyə getdi Suriyaya girdi. Niyə girdi Türk qoşunları? Ona görə ki, milli maraqlarına təhdid var idi. Eləcə də bu Qafqaziyada Türkiyənin milli maraqlarına təhdid var. Azərbaycandan başqa deyirəm ha. Çünki Rusiyanın ümumiyyətlə belədir, əvvəldən planı necə olub? Bu Birinci Dünya Müharibəsi dövründə də Rusiyanın qarşısına qoyduğu məqsəd nə idi, nə qazanmaq istəyirdi? Boğazları götürmək istəyirdi, İstanbulu götürmək istəyirdi. Yəni nə qədər Rusiya var, onun o Pyotrdan bəri qalma vəsiyyətləri var. Rusiya, deməli, Türkiyənin ərazi bütövlüyünə bir təhdid var. Ona görə Türkiyənin öz üçün də maraqlıdır ki, Azərbaycan ərazisində, Qafqaziyada, ümumiyyətlə Qafqazda möhkəmlənsin. Bundan qorxmaq lazım deyil və hesab edirəm bizim yeganə müttəfiqimiz Türkiyədir. Türkiyənin hərbi bazaların burada olması çox vacib şərtdir. Necə ki, Ermənistanda Rusiyanın hərbi bazaları var. Bunu qorxmaq lazım deyil. Azərbaycanda çoxlu illər ərzində siyasət səhv aparıb. Çoxlu rus başlar var. Rusiya yönümlü adamlar var. Çoxsu Azərbaycan Rusiya ilə qorxudanlar var. Və millət də hədəf verə bilmir. Adətən bizim siyasətçilər də belə. Bazı Azərbaycanda siyasi təşkilat rəhbərləri var. Bunların çox böyük bir xeyli qismi var ki, aparıcı partiyalar hesab olunurlar. Bunlar hərbi yolla torpaqların azad olması məsələsini dillərinə gətirməkdən qorxurlar. Və Azərbaycanda xeyli qrant alanların əksəriyyəti belədir. Onlar hərbi yolla torpaqların işğaldan azad olması məsələsini qəti gündəmə gətirmirlər. Ölkədə kimə deyirsə hücum edirlər sağa sola, amma o qrant verənlərə bir söz deməzlər. Sonrasa bir söz deməzlər. Və Ermənistanın işğalçılıq siyasətinə dəstək verənlərə bir şey deməzlər. Biz ölkənin milli demokratik qüvvələriyik və biz Azərbaycanın maraqları hansı yöndən təmin olursa, o yönə də bir istiqamət veririk. Və biz hesab edirik ki, Azərbaycanın güclü olması üçün, Azərbaycan ərazi bütövlüyünü təmin etməsi üçün
bütün böyük Azərbaycan qurması üçün mütləq Türkiyənin güclü olması lazım. Bölgədə, dünyada Türkiyənin güclü olması vacib şərtdir. Ona görə Türkiyənin güclü olması üçün də bizim əlimizdə hansı imkanlar var ona kömək eləməliyik. Türkiyə güclü olsa bütövlükdə yalnız Türkiyə, Azərbaycan deyir, bütövlükdə bu Türk dünyası güclü olacaq. Və bizim bu bölgəmizdə də yalnız onda sülh gələcək. Bəs Türkiyə Azərbaycanda hərbi bazalarını yerləşdirsə, yəni yaratsa, beynəlxalq təzyiq ola bilərmi? Beynəlxalq təzyiq olarsa, buna Azərbaycan tərəfi necə cavab vermək olacaq? Heç bir beynəlxalq təzyiq olmayacaq. Azərbaycan, özü də Türkiyə açığı, Türkiyə ilə Azərbaycan arasında indi münasibətlər çox istidir. Biz bundan istifadə eləməliyik, torpaqlarımızı işğaldan azad eləməliyik. Türkiyə ordusu da buradadır. Buradadır. Dünya heç kəs heç nə demədi ki, yox. Biz torpağımızı işğaldan azad eləməliyik. Özü də bu xırda bir münaqişə filan yoxdur. Ermənistan, Azərbaycan işğal məsələsi var gündəmdə. Ona görə vaxtı uzatmaq olmaz, vaxtı yenə də lazım gələrsə çevirmək, salmaq olmaz. Nə qədər Türk ordusu buradadır, nə qədər ki ermənilər geri çəkir, görürsünüz, artıq Rusiyanın özündə də müəyyən qədər ehtiyatlanma var. Türkiyə nə qədər güclü olsa, nə qədər qərarı olsa, Rusiya da çəkinəcək. Ona görə ölkədə heç kəs qorxutmasa lazım deyil. Və biz də ərazi bütövlüyümüzü təmin eləmək üçün Naxçıvan tərəfdən gəlməliyik, açıq deyim, o Mehri tərəfdən, Mehri tərəfdən bizim Azərbaycan orduları girməlidir orada. Bu Qarabağda da biz bu məsələni gərginləşdirməliyik. Ondan sonra o digər tərəflərdən də biz qorxaq mövqeydə, geri çəkil mövqeyində olmamalıyıq. Ərazimiz işğal altındadır, işğal altından azad eləmək üçün torpaqlarımızı Azərbaycan hər gün Ermənistana təhdid eləməlidir. Hər gün biz atəşkəsi pozmalıyıq, hər gün biz irəli getməliyik. Və Azərbaycana Türkiyə də bir mənalı dəstək verdi, qardaş Türkiyə çox böyük təşəkkürlər düşür. Eyni zamanda qardaş Pakistana da böyük təşəkkürlər düşür ki, Pakistan dövləti də rəsmi açıq dəstək verdi. Dünyanın heç yerində belə şey olmur. Açıq dəstək verdi. Yəni Azərbaycan əli güclənir. Azərbaycan əli güclənəndə Azərbaycana təhdid edən Rusiyadır, Ermənistan deməli müdafiə edən və Azərbaycan torpaqlarını işğal edib Ermənistana verən Rusiyada müəyyən qədər geri çəkiləcək. İkinci də biz nə qorxmalıyıq ki? Yenə deyirəm, ötən əsrin əvvəlində Türkiyə Osmanlı ilə ağır şərtlər qoymuşlar ki, faktiki ölkə paramparça olmuşdur. Amma Atatürkün rəhbəriyyəti altında bir direniş göstərdi Türk xalqı. Qırıldı, amma direniş göstərdi. Biz direniş göstərməliyik. Biz qərarlı olmalıyıq. Ölkənin rəhbərliyi də qərarlı olmalıdır, müxalifəti də, cəmiyyət də qərarlı olmalıdır. Biz gələcək nəslə problemin həllini saxlaya bilmərik. Yəni Türkiyə ordusu burdaykən müharibəyə başlamaq lazımdır. Türkiyə ordusu burdaykən də başlamaq lazımdır. Ümumiyyətlə o Tovuz hadisələrindən sonra müharibəyə başlamaq lazım idi. İndi hər halda mən düşünürəm ki, Azərbaycan hakimiyyəti də real vəziyyəti bilir. Real vəziyyəti bilir ki, bu sülh yolundan əmələ gələn bir şey deyil. Bu danışıqlar bizim əleyhimizədir. Həmsədr ölkələrin üçü də Ermənistanın tərəfindədir. Rusiya necə həmsədr ola bilər ki, bu Azərbaycan torpağını işğal edib Ermənistana verəndir. Bu necə həmsədr ola bilər, necə neytral ola bilər? Bu Rusiyanın siyasəti budur ki, Ermənistan üzərindən buradan o maraqlarını təmin eləsin. Eyni zamanda Türkiyənin də siyasəti odur ki, bu bölgələrdə, Qafqaziyada möhkəmlənsin. Həm də Rusiya, Türkiyənin, bayaq dediyim kimi, Türkiyənin özünün də milli maraqlarına uyğundur bu. Biz bundan istifadə eləməliyik. Azərbaycanla Türkiyə bir millət, iki dövlətdir, belə demişik. Bunu həqiqətən sözdə yox, əməldə həyata keçirmək lazımdır. Və Türk hərbi bazalarının burada yerləşməsi heç bir sakınca yoxdur. Heç kəs də heç nə deyə bilməz. Azərbaycan bundan da qorxmamalıdır. Rusiyadan, filandan belə çəkinməsək lazım deyil. Millətimiz də qorxaqlığa öyrətmək lazım deyil. Sosial şəbəkələrdə ermənilər təhqir edir bizi. Bunu yemək olmaz. Eşid bəy, baxın siz yaxşı bir mövzuya toxundunuz sosial şəbəkələr mövzusuna. Azərbaycanın istər sosial şəbəkələrdə, istər kütləvi informasiya vasitələrində Ermənistana qarşı informasiya müharibəsi kifayət edir mi, var mı? Qeyd etdiyiniz qrantlardan onsuz da yenə bir sıra kütləvi informasiya vasitələri dağılır, amma onların müdafiəsi, Qarabağ ətrafında müdafiədə görmək olmur. Sosial şəbəkələrdə Azərbaycan artıq əvvəl kimi Ermənistana uduzmur. Nə də ideoloji sahədə uduzmur, təbliğat sahəsində uduzmur. O da siz kimi gənclərin hesabınadır. Milli, demokratik düşüncəli gənclərin hesabınadır. Bu qrant alanlar hər şeyi müdafiə edirlər. Feminizm belə getdi, nə bilim, insan haqları, o, hər şeyi müdafiə edirlər. Amma bu milli maraqlar, milli dava məsələsində bunlar səslərini çıxartmırlar. Heç kəs qrant alanın əksəriyyəti, bunların əksəriyyəti hər şeydən danışır, bir də bir hərbi yolla torpaqların işğaldan azad olması məsələsini demir, dillərinə gətirmirlər. İndi nə var, açıqdır, bir ölkədə hamını söyləmək olar. Git sonra söyləyirəm, söyləyə bilirsən. Gel o qrant verən başqa təşkilatları var, onları söyləyə bilirsən, söylmürlər bunu. Yəni bu, Azərbaycan hakimiyyəti də qrant özü verməlidir. Bu qrant alan belədir, kardasa da almalıdır bu. Bunu siz verin ki, gedib heç olmasa, gedib Sorosa ona buna işləməsin. Buradan demirsiniz ki, Paşinyan hakimiyyətini Soros gətirib, belədir. Sorosa onu da maliyyələşdirir, bu birisini də maliyyələşdirir. Azərbaycanda olanı da maliyyələşdirir. Və ona görə bu sosial şəbəkə məsələsi belədir ki, siz
gənclər bu məsələdə Azərbaycan cəmiyyətinə, Azərbaycan xalqına çox böyük xeyir verir. Çox böyük, təmənnasız, filansız. Mən baxıram sosial şəbəkələrdə dünyanın harasında olmasına asılı olmayaraq Azərbaycanla döyüşür, vuruşur. Amma bu Azərbaycan içində bu qrant alanlar var, bunların səsi çıxmır. Bu Ermənistan-Azərbaycan münaqişəsində bunlar sülh göyərçinləridir. Amma biz sülh yoluna, bu danışıq yoluna bu sülhə nail ola bilmirik. Ona görə hərbi yolla torpaqlarımızı işğaldan azad eləməliyik. Bunun üçün də hər kəs Azərbaycan ordusuna dəstək verməlidir. Baxın, istər Azərbaycanda, istər xaricdə bir sıra gənclər kütləvi Ermənistana etiraz aksiyaları həyata keçirdilər. Sizin övladlarınız bu aksiyalarda iştirak edirdi. Bəs burada da yəni Azərbaycan hakimiyyətinin əlini görmək olurmu? Bəziləri bu aksiyaların keçirilməsinə etiraz belə etdi. Etiraz etdi, çünki ağaları elə göstəriş vermişdi, onlar etiraz etdi. Ağaları elə göstəriş vermişdi. Təxliyə yoxdur Azərbaycan ordusunu müdafiə eləmək lazımdır. Hətta hakimiyyət də təşkil eləsə, müxalifət də təşkil eləsə, nə bilim, orada yaşayan Azərbaycanlılar da təşkil eləsə, Azərbaycan ordusuna, Azərbaycan milli maraqlarına dəstək vermək lazım. Ona görə burada az bir məsələt lazım deyil. İkinci də, bəli, məhz Azərbaycan hakimiyyət təşkil eləməlidir. Mənim uşaqlarım da Londonda aksiyaya çıxdılar. Orada olan Azərbaycanlılar təşəbbüsdə bulunmuşdular. Orada yaşayan Azərbaycanlılar var, tələbələr var, işləyən var, çox böyük aksiya keçirdilər. Eləcə də deyək, dünyanın müxtəlif yerlərində Azərbaycan artıq uduzmur. Aksiyalar keçiririk biz. Aksiyalar da keçiririk, sosial şəbəkələrdə də deməli bizim gənclər aktivdir. Bir hərb meydanında Azərbaycanın güclü ordusu var. Deməli arxasında da Türkiyə kimi böyük bir dövlət durur. Azərbaycan öz torpaqlarını işğaldan azad eləməlidir. Bir şey də toxunaq ki, deməli Türkiyə Cumhurbaşqanı cənab Erdoğan çox qərarlı adamdır. Əgər o bir məsələnin üstə düşürsə də, o axıra qədər çatdırır onu. Suriyada da belə oldu, İraqda da belə oldu, o PKK ilə döyüşdə də belə oldu, Liviyada da belədir, Ağdənizdə də qərarlı surətdə problemin üstə gedir. Azərbaycana da açıq dəstək verir. Ona görə bir məsələyə də toxunum ki, Azərbaycanda bizim deməli 77-ci dərəcəli məmurun adını çəkə bilməyən adamlar var ki, bunlar Türkiyə rəhbərliyinə orada hücum edirlər, burada hücum edirlər. Bizim milli maraqlarımıza qətiyyən uyğun deyil. Türkiyədə problemlər var mı? Var, çoxdur. Onu bizim türk qardaşlarımız özləri həll edirlər. Başqanlarına da özləri tərif edirlər, özləri tənqid edirlər. Bizim milli marağımıza uyğun deyil. Bizim milli marağımızda Türkiyənin deməli bir dövlət kimi güclü olması maraqlıdır bizim üçün. Türkiyə Cumhuriyyətinin rəhbərliyinə qarşı da bizim çox sayğılı münasibətimiz olmalıdır.